Azərbaycanlı kriminal avtoritet Polad Ömərov Çexiyada saxlanılıb. Bu barədə Qafqazinfo xarici kivə istinadən məlumat verir. Məlumata görə Azərbaycanlı mərhum qanuni oğru Lotu Qulinin klanına daxil olan Ömərov adam oğurluğu və qətildə ittiham olunur. Praqada saxlanılan Polad Ömərov Ukrayna dövləti tərəfindən 2021-ci ilin dekabrında Nazir Əliyevin qətlini təşkil etdiyinə görə beynəlxalq axtarışa verilmişdi. Qeyd edək ki, Polad Ömərov kriminal aləmdə Nadir Səlifovun qardaşı, Namiq Səlifovun sağ əli kimi də tanınırdı.